Aprelin 30-da Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Razi Nurullayevin partiyanın gənc üzvləri, o cümlədən siyasi mənsubiyyəti olmayan gənclərlə görüşü keçirilib. ADP-nin qərargahında keçirilən görüşdə ayrı-ayrı siyasi təşkilatları və QHT-ləri təmsil edən yüzlərlə gənc, media nümayəndələri, QHT rəhbərləri, müxalifət partiyalarının yetkililəri iştirak edib. Xatırladaq ki, AXCP son illərdə Azərbaycanda bu təşəbbüsü göstərən yeganə partiya olduğuna görə görüşə maraq olduqca böyük olub. Bugün Azərbaycan məhz Məmməd Əmin Rəsulzadənin şəhərsəridir. O şəhərsərin başına parlamentlərə də sancağı da Azərbaycan parağı da bilsə deyilçi məktəndir. Məmməd Əmin Rəsulzadə Azərbaycanın sərhədləri bəlli olan bir dövlət qoyub gedir. Bugün bu dövlətlə fərq edirik. Onun üç yerli bayrağı ilə fərq edirik. Amma bugün bizə nəsib görülən, bizə rəva görülən, sizə rəva görülən həyatla barışmırıq və barışmayacaq. Çünki Azərbaycan xalqı, Azərbaycan gəncliyi bu həyata layiq deyil. Əgər Azərbaycan gəncliyi iş uğrunda mübarizə aparırsa və bugün Azərbaycanın bu müstəqillik tarixindən xoşbəxtlik duya bilmirsə və bugün onun cibində qəpi quruşu yoxdursa, 200, bəzən 150, 200 manata gedib tezləndən axşama qədər qul əməyə kimi çalışmaq istəyirsə, buna göz yuma bilmərik. Daha sonra AXCP sədrinin müavini Ehtiram Mehdiyev gənclərin ölkənin gələcək taleyinin müəyyən olunmasındakı rolunu vurğulayıb. Amma bu hakimiyyət potensialı olan gənclərdən səmərəli istifadə etmir, əvəzində onları həbs edir. Biz bunlara baxmayaraq, hakimiyyət qarşısında sınmırıq, öz mübarizəmizi aparırıq. Biz təhsilimizin, iqtisadi-sosial vəziyyətimizin yüksək olmasını istəyirik. Hakimiyyət təzyiqlərinə son qoymalıdır, deyə bildirib. Hər bir zəhər xoş gəlmişsiniz deyirəm. Ölkəmizin bu çətin günlərində bizimlə, bizə səs verir, səsimizə səs verir, bizimlə birlikdə olduğunuz üçün hamıza səmimi qəlbdən təşəkkürümü bildirəm. Gənclik nədir? Gənclik bu ölkənin sabahı, hakimiyyətin sahibidir. Mən belə zənn edirəm. Amma çox təəssüflər olsun ki, bu hakimiyyət, bu rejim intellektual sahada olan gəncləri, potensial olan gəncləri gənclərin səmərəli istifadə etmir və onları həbs etməklə sınava çəkir. Amma çox təəssüflər olsun ki, o gənclər mübarizə əzmimiz qırılmır və bu hakimiyyətə davamlı şəkildə mübarizə aparır. Biz nə istəyirik? Biz istəyirik ki, Azərbaycan insanının şərəf və ləyaqət alçadılması. Biz saxta seçki istəmirik. Biz təhsilimizi yüksək səviyyədə olmasını istəyirik, səhiyyəmizin yüksək səviyyədə olmasını istəyirik və buna görə də hər birinizi Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıralarında birləşməyə dəvət edirəm. Sonda çıxışımı mərhum Elçi bəyin sözü ilə bitirmək istəyirəm. Orada bir yol var uzaqda, o yol bizim yolumuzdur. Getməsək də, varmasaq da o yol bizim yolumuzdur. Amma mən son cümləyə dəyişiklik etmək istəyirəm. Gedəcəyik, varacaq, o yol bizim yolumuzdur.